Azərbaycanda son 2 həftə ərzində tətbiq edilən sərt karantin rejiminin bu həftə sonu da reallaşacağı ilə bağlı rəsmi qərar hələ ki elan edilməyib. Sağlam Həyat Az Qafqaz İnfonun verdiyi xəbərə görə bildirir ki, bu rejim tətbiq edilməyə başlayanda rəsmilər iyun və iyul ayında bu qaydada həftə sonları küçəyə çıxmağa qadağa qoyula biləcəyini açıqlamışdı. İyunun 6-7-sində ölkənin 4 şəhəri və 1 rayonunda, İyunun 14-16-sında 4 şəhər və 5 rayonda küçəyə çıxmaq qadağan edilmişdi. Həmin zaman virusun 7-14 gün ərzində özünü göstərməyə başlamasını nəzərə alaraq, növbəti həftələrdə virusa yolxanların sayında azalma olacağı proqnozlaşdırılırdı. Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı sonuncu brifinglərin birində açıqlamışdı ki, İyunun 19-u və 20-si sərt karantin rejiminin tətbiq edilməsi bazar günü, yəni iyunun 21-də sərbəst hərəkətə icazə verilməsi hökumətə təklif olunub. Bu arada qeyd edək ki, həftə sonu nəzərdə tutulan küçəyə çıxma qadağası təklifinə görə bugün gecə saat 12-dən artıq sərt karantin rejimi tətbiq edilməli idi. Lakin bu saata qədər belə bir rəsmi qərarın açıqlamaması sabah sərt karantin rejiminin elan edilməyəcəyini göstərir.